Nazirlik tərəfindən məşğulluq alt sistemi hazırlanıb, işsiz şəxslər, iş axtarışında olan şəxslərimiz və özünə məşğulluq proqramına müraciət etmək istədiyimiz şəxslər deməli e-sosial portalında qeydiyyatdan keçməlidirlər. Xüsusi onların telefonuna SMS vasitəsilə göndərilən şifrə vasitəsilə deməli onlar sistemə giriş əldə etmək imkanı əldə edəcəklər. Sistemdə olan xüsusi anketi dolduraraq iş axtaran kimi qeydiyyata alınacaqlar. Bundan sonra bilirsiniz ki, artıq 2018-ci ilin mart ayından məşğulluq alt sisteminin vakansiyalar bankı istifadəyə verilib. Bu vakansiyalar bankında işə götürənlərin boş iş yerləri və yeni yaratdıqları iş yerləri haqqında məlumatlar öz əksini tapıb və bu vakansiyalar bankı bir növ iş axtarışında olan şəxslər üçün iş yerləri haqqında məlumat bazası rolunu oynayacaq və bizim deməli iş axtarışında olan şəxslərimiz həmin deməli məlumat bazasından tanış olaraq seçdikləri işlə bağlı məşğulluq mərkəzinə müraciət edə biləcəklər. Bütün bu prosedurlar bir daha qeyd edeyim ki, tam avtomatlaşmış şəkildə olacaq. Müraciət qeydiyyata alınandan sonra vətəndaş deməli iş axtaran statusu əldə edəcək. İş axtaran statusu əldə etdikdən sonra məşğulluq mərkəzi tərəfindən həmin iş axtarana göndəriş veriləcək. Bu göndərişin mahiyyəti ondan ibarətdir ki, deməli məşğulluq mərkəzi iş axtarışında olan şəxsin peşəsinə, təhsilinə, məşğulluq tarixçəsinə və digər keyfiyyətlərinə görə onun üçün münasib olan işi seçəcək və onun elektron kabinetinə bu barədə göndəriş verəcək.